Bir dənə çox varlı bir kişi var imiş. Bu kişinin bir dənə erköyün oğlu var imiş. Bu kişinin vaxtından əvvəl biraz tez öz işini itirir. Bunun bu oğlundan savayı heç bir kimsəsi, dostu yadı yox imiş. Bu oğlan isə 40 dənə dostu var imiş. Bu oğlan da heç bir yerdə işləyib eləmir. Ancaq elə atasının pulu ilə bu dostları ilə yeyib içib kef edir özü üçün. Atası buna dəfələrlə deyir ki, abala, onlardan sənə dost olmaz. Oğlan deyir, yox, nə danışsan, onlar mənim ən yaxın dostlarımdır. Atasının sözünə qulaq asmır, elə bu öz işinə davam edir. Bir dəfə atası bunu çağırır yanına, deyir ki, oğul, bu dünya ölüm itim dünyasıdır. Sənə vəsiyyətim ondan ibarətdir ki, bir gün sənin pulun qutaranda, sənin bu dostların hansı üzə malik olduqların onda görəcəksən. Və özünə nifrət edəcəksən. Özünü öldürmək qərarına gələcəksən. Onda bax bu tavandan asdığın dəmirdə, dəmir vurmuşam ora, həmin dəmirdən gəlib özünü asarsan. Oğlan atasını vecinə almır, deyir ki, bu kişi nə danışır. Çıxıb gedib yenə öz keyfində, damağında günün davam elətdirir. Belə olur ki, bu kişi bir gün rəhmətə gedir. Oğlan öz dostları ilə yenə yeyib içməkdə, keyfdə, damaqda, bu yeyib içməyə pul da verər. Belə olur ki, bu bütün atasından qalan pulları, varidatın hamısını yeyib içib tutarır. Bunu artıq bir çörək almaq üçün pulu qalmır. Dostlar da hamısı bundan artıq pulu yoxdur, uzaqlaşırlar. Bu düşür çöllərə. Çöldə, dağya, dərədə günün keçirdir, otla, ələflə bu qidalanır, özün səfi kimi gəzir. Bir dəfə onun dostları piknik eləmək üçün gəlirlər. Çöldə görürlər ki, bu oğlan da oradadır. Deyirlər, bu dəlini də çağıraq bura. Bana da çağırırlar öz yanlarına. Bunlar deməli, oruçluq ay olur, iftara çiftə pişirirlər. Bu çiftə yoğuran da elə özü orucdur deyimən, buna uzadır ki, dəli, gələ sən bunun duzuna bax ki, gör duzu nə tərdir. Bu da bir duzsuz. Bu yenə çiftəyə duzu səpir, yoğurur, buna yenə ötürür, bax dadına duzu var, deyir, yox, duzsuzdur. Elə bu yer duz yiyir, artıq bu olan o qədər çöldə ot ələflə qidalanıb ki, duzun muzu dadı, ağzının dadı yadı itib, duzculuq yat bilmir. Bunlar çiftəni bişirirlər, iftar vaxtı çatır, qoyurlar yeməyi ortaya, iftarı açanda hansı ağzına vurur xörəkdən, görürlər, qır duzlu bu. Yeməli geydir, hamısı qışqırır ki, bu xörəyə kim bu qədər duzu töküb? Bu çiftə bükan oğlan deyir ki, mən orucuydum. Elə bu dəliyə uzadırdım çiftəni ki, o oruç tutmayıb. Gələ sən duzuna bax, elə mən duz vururdum, deyirdi duzsuzdur. Mən duz vururdum, deyirdi duzsuzdur. Ona görə çiftə bu qədər duzlu olur. Bəli, bunlar düşürlər bu oğlanın üstünə, təpikşirlər, o ki var bunu yaxşıca əzişdirirlər. Oğlan artıq həyata nifrət edir. Dostlarının iç yüzünü görür,
atasının sözləri yadına düşür. Qayıdıb gəlir evə. Evə qayıdıb gəlir, götürür kəndiri, həmin atasının dediyi dəmirə dolayır, bir ucunu da öz boğazına kesilir, özünü asır. Asanda tavan çökür. Atası elə düzəltmişdi ki, tavan ağırlığa davam gətirməsin. Tavan çökəndə oradan iri bir almaz parçası düşür bu oğlanın başına. Bir dənə də məktub düşür. Oğlan açır məktubu, oxuyur, görür ki, atası yazıb ki, oğlum, əgər sən bu almazı tapmışsansa, deməli ağıllanmışsan. İndi get bu almazdan istifadə edərək öz həyatı qur günə. Oğlan almazı götürür, aparıb bir hissəsini satır, özü üçün Cəvahirə dükkanı açır, orada başlayır, alver edir çörəyin qazanmağa. Dostları gəlib bunun dükkanının qarşısından keçirlər, buna üzləri gəlmir axı içəri girməyə. Bu oğlan da görür dostların artıq ağıllanıb, bu almaz parçasını daşa sürtür, tozun piliyir bunlara sarır. Onlar böyük ikrah hissi ilə dostlarına baxırlar, daha artıq işdən keçib. Bu yenidən varlanıb, çörək qazanır və bunlar da bundan istifadə edə bilmirlər. İndi, ey əziz cavanlar, cavanlar çox vaxtı böyüklərin nəsiyyətinə qulaq asmırlar, onu qulaq ardına vururlar. Amma böyüklər də özü cavan olarkən yol verdiyi səhvləri istəmirlər ki, siz o səhvlərə yol verəsiniz. Heç bir valideyn istəməz ki, onun evladı pis günlər görsün. Valideynlər həmişə çalışırlar ki, evladları xoş gün görsün. Ona görə sizə məsləhətim ondan ibarətdir ki, valideynlər üçün böyüklərin sözünə baxasınız. Onlardan məsləhətlərini qulaq ardına vurmayasınız. Çünki bu məsləhətlər ata-babalardan süzülə-süzülə gəlib. Siz həmin səhvlərə yol verməyin. Diqqətinizə görə çox sağ olun, minnətdarım.